Şəfqə xala gün nömrəsi yoxdur bizdə. Şəfqə gün nömrəsi nə inirsən? Səhərdən Nərgizə zəng edirəm, zəng çatmır. Görüşmək istəyirdim və görmək istəyirdim Nərgizə. Bəlkə gedəsən? Hara? Onlara da. Şəfqə xala gilə, hə? Nərgiz ora köçəndən bizlərdən hələ heç kəs onların qapısını açmayıb. Belə də ki, nə Şəfqənin, nə Telmanın səninə nə davası var, nə ədəvəti. Xalan qızıb da, göt. Nərgiz də sevinər, elə Şəfqənin dörəyincə olar. Telman da yəqin işdə olar. Evdə olmaz. Fariz! Fariz! Ədə yaxşı ol, bəramizci sən işdən çıxardıblar. Dur da işə geçirsən axı! Dünya dağla yarım saat tez geçsən işə. Hədə işə geçirsən axı, bəs... Nə işi? Dünən biz içmişdi, sən ayıq idin axı, sənə nə oldu, normal idin sən dünənlər. Bə dünən danışdı, Ramiz demədi, bu indən işə çıxmalısın. Həəə... Həəə, tez ələ. Bəh, bəh, bəh. Sənin əməlli başda əl qabiliyyətin var imiş ki, dayı. İçəridə gəlmişsən, hə? Bəh, kişiləmə, içəridə öyrənmişsən. Sən qutları evdən çıxanda hazırlayıb qoyub gedir. Və sən süfrə hazırlayacaq, hə? Və sənə necə darıxmışdım, bu iyi üçün, bu dad üçün. Can. Sən o yanına qədər ikisini vurmuşam o bədənə. Nuş olsun, dəni. Sağ ol, bacı oğlu. Sağ ol, dəni. Fariz. Hacan. O uşaq kimdir? Dilaran yanındakı. Xala deməyib sənə, hə? Sevda yalan danışma ki. Dəyi gələdi. Boş uçmədim. Başqa nə ola bilər ki? Nə demək istəyirsən sən? Nədir, nə bozarsa, nə üstümə? Adam kimsə soruşan da səndən. Sənin anandı, mənim bacımdır, maraqlanmıyor. Maraqlanmaq başqa şeydir. Sən ki, başlı danışırsan. Elə soruşursan ki, elə bil, mənim anamdan şübhələnmişsən. Sən bu əsgəri sənə yaman bərək edib. Halalı, sənə xoşmu gəlir. Nə yaxşı, əvzatma. Yeməyini ye. İndi hara gəlirsən? İnan, Əliyə... Velisivit söz vermişəm. Gedib velisivit alacam onu. Boş olsaydın, deyəcəydim gedəyə mənlə, barona. Baxma da, işdən çıxmışam, dünən müştəri kimi getmişik. İndi yenə bugün işə çıxıram. Üzüzə gəlməyə əziyyət çəkirəm. Əli ilə haçan görüşəcəksən. Dərsdən sonra. Dayı. Vaxtı var hələ, gedək mənlə. Yox, həyə. Sevda dedi ki, evinin külü qalın. Deyirəm, gedin bir... evə bir kənardan baxın, bir görün. Neysə. Thank you.
kimsiniz? Kim sizə icazə verib otağa daxil olasınız? Niyə öz başınalığı edirsiniz belə? Həkim bilsə mənə söz gələcək. Salam. Salam Fəruz müəllim. Bugün gecikməmişəm. Gəl, gəl oturaq. Natiq bizə 2 dənə çay ver. Qardaş, biri sənlə tərdeyim. Mənim sənlə nə davət? O gün üstünə qışqıranda birinci dəfə idi üzə gəlirdik, düzdürmü? Bəli. Sonra biləndə ki, o müştəri Kamil müəllim sənin atandı sözün açıq özüm də pis oldum. Səni işdən çıxartdığım gün də səhər getmişdim atanın yanına. Üzr istəməyə. Bəli. İndi deyim bil. Səni işdən çıxarmağı atan xahiş elədi. Atam xahiş elədi ki, məni işdən çıxardasınız? Pərvizin canı üçün. Özü də xahiş elədi, ha. Tələb eləmədi. Dedi, səndən bir kişi kimi xahiş edirəm. Oğlumu işdən çıxardım. Salam, Fariz. Salam, Matik. Çox sağ ol, babas. Sağ ol, Matik. Birdən məni səhv başa düşərsən, ha, Fariz.
Elə bilərsən, haralıqda söz gəzdirirəm, ata ilə oğlun arasına girirəm, qətiyyən. Dayın Ramiz müəllimlə tanış çıxıb, lap gözəl. Deməyim odur ki, işləyir isə əl-ələ verə işləyək. Atanla aranızda nə olub, onu özünüz bilərsiniz. Bu söhbəti də ona görə edirəm ki, mənə qarşı ürəyində kin qalmasın. Deməli, atam edib. Bəli, səbəbini də deyərəm, ha. Amma o məsələ mənə aiddir. Ata oğul o sizin öz ailə məsələnizdir. Amma sənin yerində olsam, onun təklifinə göydə razılaşaram. Özü də mehriban adam oxşuyur. Bilirsiniz, Pərviz müəllim, həyatda elə şeylər var ki, onu qəbul eləməkdən ötürü gərək qüruruna sınırız. Burada müştərilərdən eşitdiyim söz onun yanında işlədi. Salam, Şəfiqə xala. Salam, xoş gəlmişsən, Nərmin. Gəl içəri. Keç, keç içəri, qızım. Yox, Şəfiqə xala, Nərgizi görmək istəyirəm. Alar bir dəqiqə. Səhər uşağı baxçaya aparırdım, Emili görmədim. Gözlədim, gəlmədilər. Zəng elədim, zəng çatmadı. Sonra evə yığdım, qaldıran olmadı. Sözün düzü biraz narahat oldum. Nə olub, Şəfiqə xala? Nərgiz yoxdur. Gedim. Hara? Dünən Telman bərk əsəbləşmişdi. Gəldi, hirsini tökdü Nərgizin üstünə. Olur olmaz söz dedi. Pis danışdı yazıqla. Pis danışmadı. Dedi, çıx get. Qovdu evdən. O yazıq da heç nə demədi. Emili götürüb getdi. Fuad evdə yox idi, gəldi, bildi. O da Telmanla ağızlaşdılar. Acıq eləyib getdi. Heç bilmirəm, hardadılar, bir yerdədilər. Yoxsa adam dildə gəlmir deməyə. Görəsən, harada olanlar? Bayaq kelimə getmişdim. Minayəni gördüm, ora gəlmişdi. Ona görə yaxınlaşmadım. Yaxşı. Sağ olun, onda mən gedim. Qızım, əgər bir şey bilsən, mənə də xəbər elə. Şəfqə xala, Fuadda niyə zəng gəlib soruşmuşsunuz ki? Üzüm gəlmir. Yaxşı. İstəyirsiniz, mən zəng gəlim soruşum? Hə. Yaxşı olar, bir sən gələ görək, nə deyir? Xeyr, Yusif müəllim. Çıxıb yoxdur otaqda. Aha. Oldu, oldu. Gələndə deyərəm. Sağ olun. Deyəsən, bu binəvə getdi yoxdur ya. Təhvil verdiyimiz sonuncu bina ilə bağlıdır. Sabaha çatdırmalıyıq. Narahat olma, gecə olanda şirkət maşını ayırı evə getmək üçün. Problem o deyil,
Zəng vurum qoyub balacanı, Sevda axşam bağçadan götürsün. Dilarə, danış sonra Yusif müəllimin otağına get. Bayaq zəng vurmuşdu, dedi yanıma gəlsin. Ay Sevda, salam, necəsən? Sevda, bugün işdə ləngiyirəm, Nərgizi bağçadan götürərsən də. Nələşin, Erkan bəy? Yox, rahatsız olmayın. Yusuf abi, dün baronda Ramiz bəy dedi ki, Fariz orada çalışıyormuş. Bilmirəm, elə mən də dünən ora gedəndə xəbər tutdum ki, Fariz orada işləyir. Peki, nədən ayrılmış işdən? Problem mi olmuş? Xəbərim yoxdur, amma kimlənsə problemi olacaq bir adam deyil. Farizi bilmiyorum. Amma Abdül'ü çox bəyəndim. Dilara Hanım'la yalnız konuşun, ben gidiyorum. Bir yerde danışardım. Yok yok, ikiniz. Selam Dilara Hanım, buyurun. Salam Dilara Hanım. Salam. Yusuf abi ben gittim, görüşürüz. Oldu yaş, helalik. Eyler. Dilara, dünən çörək yiyəndə Erkan bəylə Əbdül tanış oldular. Söhbət əsnasında da bəyəfəndi məsələdən xəbərdar oldu. Elə sonra qərara gəldi ki, Əbdülü burada işə götürək. Onunla belə qərara gəldi ki, bunu elə Əbdülə sən özün deyəsən. Onsuz da bir evdə qalırsız da. Lap yaxşı xəbər oldu. Deyərəm Yusif, axşam danışaram. Soruşsa nə deyim, nə işdir? Bizdə tikintilərdə gecə qarovulçular işləyir. Onlara ümumi nəzarət eləmək lazımdır. Növbə rəisi. Qarovulçular 6-7 nəfərdirlər. Onlar da növbə ilə işləyirlər. Bir deyorsan, biri gəlir, biri gələ bilmir, birinin bir işi çıxır. Bax, belə. Bu Erkan bəyin təklifi oldu? Hə, elə indi onu danışırdıq. Həm də Əbdül burada işləsə, onun ev məsələsinə də əl uzada bilərik. Erkan bəy arizənab adamdır. Düşünürəm ki, yox deməz. Həm də iş yaxşı işdir, maaşı yaxşıdır. Hər halda bir Əbdüllə danış. Yaxşı Yusif, axşam danışaram. Məncə etiraz eləməz. Vəssə olun, elə bunu deyəcəkdim sənə. Susub duru deyə. O yayda internetdə kimdən danışırdın? Şəkilini də göstərmişdin mənə. Belçikada yaşayan Azərbaycanlı uşaq. Getdin 15 gün yanında şelləndin, dərsini soyub qayıtdın. Aa, Qusik. Ay, sağ ol, Qusik. O məni sevirdi, İmran müəllim. Yaxşı görək sən də. Sevgiyə bax də. 15 günlük sevgi olur. Nə deyirsən? İki qızsan, olmadı də. Dərsini pis bilən uşaq kimi gah yerə, gah göyə niyə baxırsın? Sən dədənin canı, bir dənə hədinə qolumuzu çırmalayıb girişək də bu işə. Nə olar, müəlliminin bir dəfə sənə işi düşüb. Utanıram, İmran müəllim. Sən Allah ətimizi tökmə, utananıma bax də. Yaxşı, mən onunla necə tanış olacam? Ay, sağ ol. Bu oldu başqa söhbət. Sən belə suallardan ver, müəllimin sənə düzgün yol göstərsin də. Hələ nə yaşın var? Öyrən də, öyrən. Deməli, belə eləyirik. Elə ilk görüşdə sən bu sualı dəvət eləyirsən restorana. Mən? Bəli. Adını da belə qoyuruq. Əli! Ax! Yutasının ürəyi. Çoxdan gözləyirsən, hə? 10-15 dəqiqə olar. Bəkin yarısında açmışlar. Dərsdən çıxan kimi gəldim. Heç yemək deyilmədi. Yaxşını alım sənə. Yavaş bit. Həydi, versə belə bilirəm, də dünən danışdıq. Saxlan yerdə tapmışam.
Gerek özün seçersin. Yemeğin al. Döner. Döner ne de? İki kişisin. Döner ne de? Gidip atabala bir kişi kim otak yiyecek. Döner ne de? Baş anam. Anam koymazak. Ananın ben caza alır. Ata, anaya desen icaza vermeyeceğim. Aya korkma da korkma. Ben özüm caza almışam. Özde şaraftan korkmaz. Gel. Alo. Alo, salam. Başdan kim idi danışan? Siz kimə zəng eləmişsiniz xanım? Mən bilmirəm kimə zəng eləmişəm. Başa düşmədim. Mən indi sizə hər şeyi başa salaram. Sadəcə olaraq siz mənə adınızı deyin ki, mən bilim sizə necə müraciət edeyim. Adım Vüsaldır. Lap yaxşı şad oldum. Mənim də adım Gülnarədir. Lap yaxşı Gülnarə xanım, eşidirəm. Deməli Vüsal müəllim, biz rəfiqələrimlə bir oyun oynamışıq. Uduzan insan tanımadığı bir nömrəyi yığıb o insanı restorana dəvət eləyir. Hı-hı. Və mən uduzmuşam, rəfiqələrim hərəsi də bir rəqəmdədir. Demək ki, sizin nömrə alınıb. Mən sizi restorana dəvət eləyirəm. Siz mənə ələ salırsınız? Xeyr, Allah eləməsin. Ələ niyə salıram? Doğrudan da mən uduzmuşam və sizi tanımadığım bir insanı restorana dəvət eləyirəm. Hətta Vüsal müəllim, istədiyiniz restoranı özünüz seçə bilərsiniz. Hesabı mən özüm ödəyəcəm. Daha doğrusu rəfiqələrimlə bir yerdə. Hə, siz rəfiqələrinizlə bir yerdə gələcəksiniz? Xeyr, biz pulu rəfiqələrimlə bir yerdə yığmışıq. Mən özüm tək gələcəm. 500 manat məbləğində hansı restoranı desəz, hesabı ödəyə bilərəm. Gülərə xanım, bu lap fransız filmlərinə oxşadı. Lap yaxşı, biz də istəyirik ki, həyatımız maraqlı olsun. Ümidvaram ki, məni görəndə heyfslənməyəcəksiniz. Ola bilər, amma təəssüf ki, mən bu təklifi qəbul edə bilmərəm. Vüsal müəllim. Sağ olun, çox sağ olun. Görürsünüz, mən dedim də, qəbul eləməyəcək. Eybi yox. Mən başqa bir şey fikirləşərəm. Gedə bilərəm mən. Hmm. Xalan qızı deyə. Nərmin? Hə, inanırsan adı da yadımdan çıxmışdı. Açın. Hə, əlbəttə. Ofelia, sən gəl Emili yenizdə, mən gedib Nərmin qarşılayaraq. Hə, yaxşı. Aa, Nərmin, xoş gəlmişsən, necəsən? Nə olub? Mən soruşmalıyam, mən nə olub? Nə edirsən? Vəssalam. Nə vəssalam? Ayrıldın, qayıtdın, gəldin. Sən kimdən eşitdin ki? Sizdən gəlirəm, Nərgiz, Şəfiqə xala dedi. Sən bizə getmişdin? Hə. Nə dedi ki Şəfiqana? Heç nə deyir, Təlman dayı səni evdən qovub, sən də çıxıb gəlmişsin. Başqa nə dedi? Mən soruşmalıyam, Nərgiz, nə olub? Sən niyə belə işlədirsən ki? Fuad biləndə ki, atası mənə evdən qovub, o da çıxıb gəldi. Varisa da acıq eləyib gedib, ata da onu da alınca. Gedib Rusiyaya, evi də verib bizə. Ora ya da bura, fərqi nədir ki? Əsas odur ki, Fuad mənim yanımdadır, bizim ailəmiz dağılmayıb. Biz bir yerdəyik. İnanırsan, bura gələnə qədər tir-tir əsmişəm. Bəs telefonu niyə söndürmüsən? Və
Bağçaya da gəlməmsən. Emil evdədir. Hə, evdədir. Mətbəxtə, gəl. Bip, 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 bip. Maşın gözləyir. Tez ol, tez ol, tez ol. Salam. Salam. Ay, salam, mələkim, Dərmi xan. Xoş gəlmişsiniz. Emil, necəsən? Tatlıdır. Çoxlu ye, tez böyü, yaxşı? Necəsiz? Sağ olun, çox sağ olun. Siz necəsiniz, Nərmi xanım? Həmişə yaxşı olasınız. Və sən hardan bildin ki, mən buradayım? Heç yerdən. Fuada zəng elədim, cavab vermədi. Kilimə getdim, yox idi orada. Sonra xala gilə getdim, orada da heç kəs olmadı. Ağlıma bura gəldi. Elə belə gəldim, İnanmırdım ki, sən Larisa olan evə. Sən dedin, Larisa'ya nə olur? Larisa gedib. Özü də çoxdan gedib. Atam da onu dalınca getdim. Dünə. Çoxdan, yəni nə vaxt? Bir xeyli olar. Dilara xala bilir? Hı, bilir. Bəs bizə niyə deməmsən? Deməklə nə dəyişir ki? Belə sanmışsın sən? Mən seçdim. Mamaya xəbər verək də. Mamaya niyə xəbər verirsən? Qorxursan sən danlayan. Ona görə demirəm, mən narahatdan bilmir haradayım. Hava olsun Əli. Baban kimi alimsən sən də. Sən gedin danış. Mən nə deyim? Danış da ki, atanın bir yerdəyim. Və kişi kimi danışa qorxma. Alo? Mama, mən atayla gəlmişəm. Hə, Alek. Mama qurban, bilirəm. Dünən danışmışam. Atan səni aparanda yaxşı ki, qonşumuz Solmaz xala görüb. Sağ olsun, gəldi dedi, yoxsa narahat olardı.
Atan haradadır? Burada da eşidir. Bayaqdan gözləyirəm görüm, atanın yadına düşəcəkmi? Bu uşağın anası var. Birdən narahat olar, bir zəng eləyim, xəbər verim. Görsən demişdim ağzı. Düzdür, düzdür. Nə vaxt gəlirsən? Mama yemək yeriyə. Nuş olsun. Daşan da gəl, daşan da gəl. Haradasız? Sports kafedə. O haradadır? Park bulvardadır. Lap yaxşı. Nə vaxt gəlirsən? Dinə sən də gəl, dinə sən yerim. Mama! Şəbnəm, salam. Salam. İsti yemək sifariş eləmişik. Qəşək bir yeməkdir. Dedim, bəlkə sən də gələsən. Yox, sağ ol. Dəvət eləyən adam vaxtında deyərdi. Səni bowling oynuyordu, başımız biraz qarışdı. Amma yəni fikrimdə var idi. Vallahi xəbər eləyəcəydim. Bir balaca fikrim yayındı. Nə deyirsən? Uşağı nə vaxt gətirirsən? Gəlsən? Yox. Mən gələnə sifariş verdiyin yemək soyuyar. Sizən uş olsun. Ola sən özün danışdı, mən səbəb. Mama, gəl də xahiş eləyirəm. Yox, Alik. Ətəyə dedim. Səbinə. Əgər gəlsən, Əliyə siqvə olacaq. Mama, gəl də xahiş eləyirəm, nə olar gəl. Uşağın da sözünü gəl, sağlasan indi. Gəl. Nərgiz elə bil, nəsə demək istəyirsən. Bibim gildən çıxandan sonra Üsal'la heç görüşmüsünüz? Hə, o gün gəlmişdi, Barışı evlərinə apardı. Gətirəndə də məni işə düşürdü. Öz apardı, yəni öz istədi görsün. Yox, Afaq xala darxılmış. Yazıq bibim. Elə bilir öz doğma nəvəsidir. Heç darxırsan, Salçan? Yəni, baxma da bir neçə il bir evin altında yaşamısınız. Darxmaq... Bilirsən necədir? Mənim Üsala olan münasibətim buna sevgi demək olmaz. Heç dostluq da deyil. Sən elə bilirəm ki, çox yaxın ya da çox doğma bir adamımı itirmişəm ya da itirirəm. Bu illər ərzində o bizim aramızda ancaq ünsiyyət olub, münasibət yox. Onun mənə barmağı da dəyməyib. Ona görə də mənim Vüsala olan münasibətim, ona olan hissim ad tapa bilmirəm. Bəlkə də darxardım ya. O gün işdə bir oğlan gördüm. Təsəvvür eləməzsən, Nərgiz. Adam adama bu qədər oxşayar. Misal oxşurdu? Yox. Barışa. Onu görəndə diksindim. Diksinmədimi? Qurudum qaldım. Heykəl kimi dayanıb özünə baxar. Bir də səsini eşidəndə ayıldı. Və heç nə. Elə bu qədər. O da orada işləyir. Sonra? Sonra da mən efirdə olanda efir otağına gəldi.
Nəsə dedi sənə? Yo. Nə fikirləşirsən? Toğrul haqqında? Adı Toğruldu? Ha. Heç nə, bircə onu bilirəm ki, o Barış deyil. Sadəcə oxşuyur. Təkcə bu? Yo, bir də bugün bir sənin oldu. Toğrul mən klipə çəkmək istəyir. Şəhərdə görüşdü, oturduq söhbət eləməyə. Vüsal zəng elədi, gəldi, Barışa hədiyə almışdı. Gəldi, bizi bir yerdə gördü, deyəsən xoşuna gəlmədi. Nə, sizi bir yerdə görmək, yoxsa sən klipə çəkilmək? Nəmələ o da, bu da. Mən elə hiss elədim. Olmaya qısqanım. Nə bilim? Çox sağ ol Səbinə, sözümü yerə salamadığın üçün, gəldiyin üçün. Yemək sifariş eləmişəm, gedək isti-isti yey. Yox, çox sağ ol, aç deyiləm. Yox, sifariş eləmişəm axı, gəlib. Bir iki tikə atışdıraq da, hə? Olar? Yaxşı. Otur da, nə olub? Bəs deyirdin kişinin qadına stol çəkməyinə acığını tutur. Hə, ağıllamışam da biraz. Əyləş. Çox sağ ol. Alik tək qaldı axı. Əlidən sən narat olma, iki kişidir o. Oynayır da tək buralarda, dəmdə ki, bura dörd tərəfdə mühafizə olur, narat olma. Problem yoxdur. Başda. Bu nədir? Hə? Bu şeydir, o siz xoşladığınız yeməklərdən də o Avropa yeməkləri olur, o steak, nə bilim. Çünki perfect. Yox, mən bilirəm, o steakdir. Bu qədər əti yiyə bilmərəm axı. Əşi, sən yeməyib, yox. Sən yiyib, qalan nə qalb mən yiyərəm. Başda düş elə, sarımsaq zadı var, datı deyək. Hərdən yadına düşdük. Neçə idi? Özün edirsən, hə?
Yaxşıyam, sağ ol. Sualıma cavab vermədin. Yaxşı, deyək qızsan da Səbinə. Atam utandırsanız. Deyorum, ayrı dəstəyələ çoxuyur. Əlaçıdır. Maşallah. Çəkdə o alim babasına. Halal. Harbord üçün çox sağ ol. Nə üçün? Deyirəm, Harbord üçün çox sağ ol. O, iki təkərli motorlu oyuncağın adın nədir? Onu deyirəm də, çox sağ ol. Harbord? Arikam, çoxdan da belə sevindiyini görməmişəm. Təşəkkür eləyirəm. Şişə qızsan, sərbəst danışıq, belə danışıqdır, rəsmi danışıqdır. Təşəkkür edirəm. Minnətdaram, əməliniz qanad bəxşdi. Nə biləm, biz rahat ol, sərbəst danışıq. Dönən ki, Əbdül, sağ ol, Əbdül, cibin dolu olsun. Sağ ol, Əbdül, cibin dolu olsun. Başqa məsələ. Özə danışıqda gülüb zad eləmə, elə bilirəm, mənələ çağırsın. Stulu çəkməklə deyil, heç dəyişməmsən sən. Yaxşı, gedək Alikı da tapaq. Nahar üçün çox sağ ol. Səbinə. Səndən bir şey xahiş edə bilərəm. Çox xahiş edirəm səndən, nə olar. Əliyə bir də Alik demə də. Axı, mən onu atam adını qoymuşam. Əli. Olar. Yaxşı. Gedək. Gedək. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Bağışlayın xanım, bura Farizgilin evidir. Siz kimsiz? Mən dostuyam. Fariz burada yaşır ya, yox? Yox. Mən bağışlayın. Xanım, sizə hansı Fariz lazımdır? Atasının adı Kamal olmalıdır, Kamal müəllim. Kamal? Bəli. Bəlkə Kamil? Hə, 100% Kamil müəllim. Onların evidir? Bəli, bu evdir. Fariz evdədir. Xeyr, Fariz indi burada yaşamır. Bəs Kamil müəllim evdədir? Xanım, sizə nə lazımdır? Sərdindən məni sorğu suala tutmuşsunuz. Evdə kim var? Evdə, bacısı evdədir. Nərgiz? Tanıyırsınız? Bəli, tanıyıram. Düz ola bilsin, mən Nərgizin yadımda deyiləm, amma o mənim yadımdadır. Onda xanım, zəhmət olmasa bir dəqiqə gözləyin. Nə bilim, bir qızdır. Əvvəl Farizi soruşdu, sonra Kamil müəllimi. Dedim, evdə heç kəs yoxdur, bacısı evdədir. Elə deyən kimi sizi tanıdı. Dedi, Nərgiz. Bəs hara getdi? Heç yana küçədədir, gözləyir. Çağır gəlsin də. İstəyirsiniz bir yerdə gedək. Niyə? Nə bilim, nəsə Kamil müəllimin adını yada salmadı. Əvvəl nəsə Kamal müəllim dedi, sonra mən deyəndən sonra dedi, hə, Kamil. Nə bilim, Nərgiz xan, nəsə ehtiyat edirəm, bəlkə bir yerdə gedək.
Görək nə istəyir. Nə gec gəldi? İncə kimin Nərgizlə idi? Hə. Nə olub? Nəsə gözümə bir tər dəyirsən. Ata evdə? Yox, hələ gəlməymişdən. Ana, sən demə dünya dağılır, xəbərimiz yoxdur. Nə olub ki? Sən demə Larisa neçə vaxtı ki yoxdur burada. Acıq eləyib gedib. Kamil dayı da gedib onu da alacaq Rusiyaya, dünən gecə. Dilara bilir? Hə, bilir. Oy, fəmələ niyə demir? Nərgiz deyir ki, o qoymayıb. Xayiş eləyib ki, heç kəs bilməz. Niyə? Deyir, Kamil dayıları sandalca getdiyi üçün utanıram. Söhbət açıb artmağa. Kamil dayı gedənə qədər də Nərgiz nə qədər yalvarıb ikisinə də. Nə Dilara xala qayıdıb evə, nə Kamil dayı qalıb. Fariz nədir? Fariz də işinə. Deyir, mən niyə atama yalvarmalıyam ki, getmə. Əgər ailəmiz onun üçün əzizdirsə, özü getməz. Soruşmaq istəyirəm, düzü biraz ədəbsizliyi kimi çıxar, amma sən də iş nə demirsən? Gəlişin gözlənilməz oldu, düz deyə şad olduğumu sevindim. Amma mənə elə gəl ki, sən nəsə demək istəyirsən. Fariz əskəriyyədən qaydandan sonra bura gəlməyib, anamla qalır. Sən bilirdin də, mənim atam iki dəfə ailə qurub. Hə, bilirəm. Fariz demişdi. Kamil müəllim haradadır indi? Axır ki, yadıma düşdü. Bayaqdan başımı sındırıram ki, görəsən səni harada görmüşəm. Harada görmüşsən ki? Farizlə bizə gəlmişdilər də. Bura? Həyə, Fariz dəvət eləmişdi. Dilbərlə Minayə xanımı tanış eləmişdi. Bayaqdan bu fikir çıxırsan. Deyərdim mən, deyərdim də. Nənəni tanıyırsan? Hə, nənəni də tanıyıram. Kamil müəllimin ikinci həyat yoldaşında görmüşəm. Amma mənim sualım cavabsız qaldı. Hansı? Kamil müəllim, harada dindi? Atam getdi Rusiyaya. Sən gördüyün o ikinci arvadı götürüb getdi. Rusiyaya? Nə vaxt gedib? Necə bəyəm? Yəni, neçə vaxt gedib, Kamil müəllim, neçə vaxt ki gedib Rusiyaya? Bir neçə gün bundan qabaq. Nə olub ki? Bilirsən, Nərgiz, mənim atam əməliyyat olunub, xəstəxanadadır. Bugün anamla getmişdi onun yanına. Orada bir nəfər vardı reanimasiyada. Kamil müəllimə oxşuyurdu. Amma sən deyirsən ki, atan Rusiyaya gedib, yəqin mən səfərəmişəm. Ofeliya... Bugün görmüşsünüz? Hə. Fuad müəllimdir.
Of eləsən uşaqda müqayət ol, mən qədim fada deyim maşını içəri salmasın. Hə, baş üstə. Of elə, Nərgizə deyə bilmədim, Kamil müəllim özüdür. Səhər gördüm, günorta getdim, bir də baxdım. Dəyik özüdür. Nə olub ki? Bıçaqlayıblar. Nə danışırsan? Hə, üstündə heç nə yoxdur. Nə telefon, nə sənəd. Kimliyi də məlum deyil. Buna görə gəldim ki, xəbər eləyim. Ailəsi də yox idi yanında. Laysa gir çoxdan gedib, Kamil müəllim də dalları üçün tək getdi. Günorta Minaya xala mağazaya gəlmişdi. Oradan Slavik'a zəng elədik. Slavik dedi ki, gəlib ora çatmayıb. Nərgiz, o 100% Kamil müəllim olacaq. Dilbər, düzünü de, oxşatdın yoxsa oydu? Oydu, Kamil müəllim idi. Odur. Tez elə, Fuad, gedi, tez elə. Ofeliya, sən evdə ol, uşağa bax. Dilbər, sən bizlə gəl. Xeyr, Amin ay xala, Allah kömək olsun. Qoy bir ayaqqabını çıxardım, canım isinsin, bir rahatlaşın. Hansı rahatlıqdan danışırsan? Əlimdən səhərdən telefon düşmür. Sənə zəng elədi, bir xəbər çıxdı Kamildən. Yox, mənə zəng eləyən olmuyor. Özünə zəng eləyin də. Özünə zəng çatmır. Günorta axtarıb Slavik'in nömrəsini tapmışam. Zəng eləyib soruşdum. Deyir, gəlməyib bura. Neçə dəfə Kamili yığmışam, qaldırmır telefonu. Yaxşı, mən nə eləyim? Necə, yəni nə eləyim? Kimlərlə yola saldın? Zəngili adamlardan soruş da. Soruşum da, məzahirdə bir problem olsaydı, zəng eləyib məni xəbər eləyərdi. Kimə zəng eləyirsən? Kamili yola salan adamlara. Sakit durun. Alo? Axşamınız xeyir. Məzahir olar? Atam evdə yoxdur. Telefonu evdə qalın. Qızım, atan gələndə zəhmət olmasa denən ki, İmran əmiyə zəng eləsin. Başda. Sağ ol, qızım. Narahat olmayın. Elə bir hadisə baş versə, bu adam mənə xəbər eləyərdi. Afaq, mənə bir dənə yüngül paltar ver, əynimi dəyişim. Axşam xeyir, xanım. Buyurun, əyləşin.
Nədən sonra belə gec qalanda işçiləri həmişə siz aparırsınız? Xeyr, şirkətin mikroavtobusu var. Bu gün Erkan bəy tapşırır, siz də mən aparım. Nəsən narahatçılıq var? Yox, elə belə soruşdum. Ola bilər o maşın təmirdə olsun. Mən səbəbini soruşmadım. Aydındır. Sağ olun. Ünvanı bilirsiniz? Erkan bəylə getmirik ki. Bəy, hə. Necə dediniz? Kamil Babayev? Bəli. Ümumi vəziyyəti necədir? Axşama yaxın ayrılmışdı. Nəsə demək istəyirdi, anlamadıq. Ancaq əziyyət çəkdiyinə görə iynə vurduq yatırdı. Ayrıldısə ad soyadını öyrənərdiniz. Axı nitqi səhlisi deyil, nə dediyi anlaşılmır. Çox əziyyət çəkir. Əlavə iynə dərman olundu, indi sistem qoyulub. Qan köçürülür. Həyatı üçün təhlükəli iş nə yoxdur? Yox, yoxdur. Ötüşdü. Ancaq belə bir şey olsaydı, biz palataya köçürtməzdik onu. İndi bədən müqaviməti biraz da artsın, hər şey yaxşı olacaq, narahat olmayın. Buyurun, bu palatada. Keçin, xanım. Bəli, o da. Mənim qaynatamdır. Babayev Kamil. Onda mən polisə xəbər verməliyəm. Yəqin siz hələ buradasınız. Bəli, əlbəttə. Yarə namə yazdım Görəsən necədir məndən uzaqlarda Bir dəfə heç halımı soruşmazdı Qalmışam əllərdə Ay Bəs deyirdin ölərəm sənsiz Deyirdin bilmək olmaz əzizim İndi gördün ki mən deyəndi Ölənlə ölmək olmur, əzizim. Həsrətdən yanlara gözdü görəm. Bir papiros. Həsrətdən yanlara gözdü görəm. Bir papiros çəkərəm. Soyuqdan ölərəm. İndi. Həsrətdən yanlara gözdü görəm. Allah, papiros çəkmək. Bəs deyirdin, ölərəm sənsiz. İndi gördün ki, mən deyəndi. Ölənlə ölmək olmur, əzir. Dünən gecə yara namə yazdım. Görəsən, necədir məndən uzaqlarda. Dördü səhiz var, soruşmaz. Axşam xeyir.
Çox sağ ol, təşəkkür edirəm. Çoxdan gəlmisən, əmr et. Ha. Gəl də, əmr et. Gəl, keç içəri, qapını bağlayayım. Sən gəlişdilər. Bu gün işim çox oldu. Sən hər gün bu saatda gəlirsən əvvəl? 6-da işdən çıxıram. Bəs ondan maşın edəm. Sarsaqlama. Nə oturub yeyib işləyin Erkan bəyin maşınıdır. İşim çox oldu deyə sürücüsünə tapşırıb ki, mənə evə gətirsin. Yox, bir dəqiqədən başlaşmadım. Yəni sən Erkanın yanında nə işləyirsən ki, köməkçisən, katibəsən, nə baş verir burada? Mən Yusif müəllimin işçisiyəm. Bu, hə. Doğrudan Yusif də qalışdı. Hazır yeməyim var. İstədim, gəl oturaq bir yer yiyək. Nə acdan var, nə də bir şey. Restorandan gəldim. Doğrudan? Bugün kim qonaqlıq verirdi? Yox, bacım. Bugün qonaqlığı da mən özüm verdim. Kimlə oturmuşdun? Mən. Əli. Bir də... Səbinə. Hamısa, Allah haqqı. Getdim Əliyə bir iki dənə şey aldım, özümə də qəşək bir göynəyini qurt qaldım, nətərdim. Ay, Əcilov, körətdin məni, bax. Adam olursan, yavaş-yavaş. Gəl bir üzündən öpü. Gəl, ha. Nərgiz, bəlkə Dilara xala edəyək. Məncə əsl məqamıdır. İstəmirdim, barışsınlar. Məyərə gər Dilara xala bir o qədər də daş ürəkli adam deyil. Nə bilim, onsuz başımı bu dəqiqə elətirmişəm ki, heç nə fikirləşə bilmirəm. Mən anama nə qədər yalvardım. Nə söz qalmadı ki, deməyim. Razılaşmadı. Fuad müəllim, polisdən gəliblər. Baş həkimin otağında sizi gözləyirlər. Mən gəlirəm. Nərgiz, mən soruşacaq polis. Canlı müəllim haradan gəlib, haradan gedirmiş. Deyəcəm, xəbərim yoxdur. Sən də eyni cavab verərsən, yaxşı? Fuad, hə? Polislə söhbət eləyəndən sonra istəsən anama deyərsən, ya da nə bilim baxdı. Başqa kəsə deyim? Əgər anam gəlsə, heç kəsə demək. Gəlməsə deyərsən, o fələyədə xəbər eləyək qoy bilsin. Mən tam yanına içəri gedən deyiləm. Arılana qədər. Nə oldu?
Günorta Yusuf məni otağına çağırmışdı. Dedi, dünən yeyib içəndə Erkan bəy maraqlanıb öyrənib. Bugün də özü gəlib Erkan bəy Yusufə təklif eləyib. Bizdə işləmək istəmərsən, Sparkda. Nə işdir? Yusuf dəqiq bilir. Marağın varsa get. O özü sənə dəqiq başa salar. Bizim tikilikdə qarovçular var. Onlara nəzarət eləmək lazımdır. Növbə rəis. Maaşı da normaldır. Hə, bir də Yusuf dedi ki, əgər bizə işləsə, Əbdülün də evinin təmir olmasına köməkli eləyə bilərik. Hə, babı yaxşı fikirdir. Bu ev təmir eləməsinə səhəl oldu. Belə bir işin özü sənə ürəyincə olmadı. Yox, yox, biraz fikrim dağınıqdır. Uşağını? Sevda gildədi. İşdə ləngidim deyə xayiş elədim Sevdadan. Onlar götürdülər. Gecən də orada qalacaq. Farizin açarı var axı. Fuad, xoş gəlmişsən. Buy, Əbdül dayı. Gəl, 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 sən soyuqdur, gəl. Xoş gəlmişsən. Xoş gördük, Əbdül dayı. Nəcəsən? Şükür gördüm, çox. Çox sağ ol. Çox sağ ol, hörmətli olasın. Axşamız xeyir, Qarxan. Hər vaxtın xeyir. Valla, elə fikirliyəm ki, Əbdül dayını da gördüm, lap çaşmaş qaldım. Ay, nəyə fikirlisən, ay Fuad müəllim? Nə olub? Əqqəbi son geçsənə, gəl, söyləm. Oturun, çay gedin. Yox, yox, mən getməliyəm. Ay, gözə vaxt xeyir ola. Sən xəstəxanadan gəlirəm. Kamil müəllim əməliyyat olunub, vəziyyəti çox ağırdı. Mən bura gələndə heç quş özündə deyildi. Bəs Nərgiz deyirdi ki, Kamil Rusiyaya gedir? Sonra fikrini dəyişib, getməmiş. Nə olub, Kamilə? Şaxlayıblar.